gedirəm Azov Gürcistana. Tayfunu подпишись на Тайсона канал, потом на Алиева канal подпишись. Gəl bizim efirlərə, ürəyimi boşalt günə. Burada sənin heç kəs xətrəvə değməz. Petrosyan, biz bilsəydik ki, onlar gəlib səni kimi insan, bax səni kimi, sənə görə deyirəm, insanı orada incidəcəklər, burada müharibədə onlardan biraz çox qırardıq. Qardaş, bax, bu Qarabağın davisi ki oldu tutuldu. Mən gəldim elə o Zabux deyirik biz lakin. Hə, Orada post koymuşdur siz. bəli, bəli. Mən ki gəldim maşını Ruslar durdurdular. Elə bir cigir durmuşdu. Sizin uşaqlar idilər. Mən ki düşdüm, 2 nəfər durmuşdular. Mən getdim onların tarafına, bana dediler getmə. Mən getdim, danışdım adam kimin, onlar da çox yaxşı oğlanlar idilər. Bilirsən. Sonra burada provokasiya elədilər. Dedilər bu gedib Azerilərlə danışır. Bilirsən? Aha. Tamam. Səni xain çıxartdılar, eləmi satqın elədi? Mənim çox Azerili yoldaşlarım var. Mən ki gedirəm Gürcistana, o taraf hamısı Azeridirlər. Marnaulzaq. Mən gedirəm elə yoldaşlarımın evində də qalıram. Onlar da adamdırlar, niyə? Biri mənə deyə bilməz ki, sən onlarla nə işin var? Sen Petrosyan, bu ermənilər ki Qarabağdan gedirdilər, sən bu kadrları görmüsən, bizimkilər necə yola salırdılar, bizim sərhədçilər, bizim polis işçiləri necə davranırdılar onlardan yaxşı. Görmüşəm, niyə görməmişəm? Amma orada 3-4 nəfər var, onlara gərək aparardı Bakıya. Qoymazdı. Bura o Vitali Balasanyan, Samvel Babayan. Onun da vaxtı az qalıb Petrosyan. Orada- Onların hamısı bizdə Axı, Azərbaycan. Hamısı Ay Petrosyan, bir bunlar dəqiqə xahiş çıxardıblar bu edirəm. Qarabağlılara xiyabana bilirsən, pulla çıxardırlar bunlara xiyabana. Petrosyan, o dediyin familiyalar var ya, adlarını sadaladıqların, onların da vaxtı az qalıb. Onlar da həbs olunacaq hamısı. Allah səsini eşitsin qardaş. Allah səsini eşitsin. Sen inanırdın ki bak bu Arayik'ti, bu Vardanyan'dı, o Mnakaçanyan'dı, ne bileyim bu Bako Saakyan'dı, Arkadi Kukasyan'dı. В общем, да, вот этих, я не буду... Baxman, bağışla bir söz deyim. Siz kişisiz, bax nə deyirəm. Sizin, bizim uşaqlara onlar öldürüblər. Sizin ixtiyarınız yoxdur ki, onlara qoyasız, bıraxasız, geçsizlər bir yerə. Siz, elə siz, yığın orada miting eləyin, bax nə deyirəm. Qoy onlara assırlar. Elə sizin meydanda onlara assırlar. Yo, onu sen kanun var da, bizde kanun var, kaide var, bizde kanun vericiliği var. Bu нас правовое государство, понимаешь? Qanun, Это суд решает. qanun adamların ötəridir, nə eşəklərin. Onları advokat da tutublar, advokatları da var. Maşallah yiyip içirler de, все у них хорошо. Qoy pox yesinlər, pox içsinlər. Da, kanun, məhkəmə nə desə odur. Ay Ali. Doğrudan da bu erməniləri belə doğrudan da belə fikri var. Veriş niyə? Prosto elə bilsin necə. Ani Yo yo. не верит. Не Yo верит. yo. Prosta Ay Tayson, mən sənə dedim də bunlarda məsələn o mənim tanışlarım var idi, Yerevanda yaşayanlar. Ondan sonra Dağıstana qaçdılar. Deyirəm niyə üstə qaçdın? Deyir qızıma sataşdılar, vurdum, öldürdüm, qaçdım. Deyir gələndə məsələn onlar biraz borculuq edirdilər deyir. Çox borculuq edirdilər. Bir borculuq edirdilər. Görmürdün özlərini Qarabağda başlarını ona açırdılar. Petrosyan, bu danışan User 007 sənin kətçindir. Bu da Yerevanlıdır ha. İrəvanlı balasıdır. Hansı? Bilir, mən bilir. User 007 İrəvanda yaşayır. Bilirəm, deydi, Rusiyada yaşayıb. Rusiyada qabaq bazar var idi. Rusiyada yox. Rusiya Hamısı bu deyir, Rusiya köntətin deyir. Azərbaycanlılar idilər. Öz məhəllə qalır şey, Petrosyan indi. Kolxozniklər.
Ara qabaq qardaş yaxşı idi ki, Azərbaycanlılarla verib alırdıq. Bax, mən nə deyim. Mən ki gedirəm burada maşın vasalilər satıram da. Mənim tüccarım var. Amerikadan gətirirəm, burada söküb satıram. Gedirəm Gürcüstanda, orada yoldaşlarım var Azeri. Mən gedim ora 10.000 dollar vasali verirlər, gətirirəm arxayın. Amma bir ermənidən bir kirbit istəyirsən verməzlər. Da. Nə yaxşı ki biz təmizlədik onları. Siz təmizlədiniz. Petrosyan poqa düşüb də, nə? Petrosyan Ben poxa bize- düşdü. Ha. Siz orada temizlediniz, bize poka saldınız. Gerek o taraftan açardınız, bir yol açardınız dağlar tarafa, onlara kovalayardınız oraya. Vartan Kukasən danız yadınıza gəlir, Vartan Kukasən deyirdi, 2 dənəsinin əlində qalmışıq, siz də şeydir, 2 dənəsi bir canlı qutara bilmirik, siz də 100 mindən deyir, 100 mini neyinirsiniz deyə saxlayıb. Biz vətəndaşı vermək istəyirdik axı. İranlara O deyil. Vartan Hukasyan bunların dedeleri yaxşı yandırırdı. Ona da orada aparıplar, salıplar ondan. Ben görürəm ki, sən Petrosyan siyasiləşmiş adamsan. Hər şeydən maşallah xəbərin var. Ben xiyaban adamım bilirsən. Ben fakat gece gelirəm 12'de 1'de eve. Ondan sonra çıxıram, gedirəm dükkana. Başımı asıram, mən əlverimi eləyib çıxıb gəlirəm evə. Nə qarışıram mitinga, nə qarışıram daviyə. Mənim heç lazımım deyil. Mən sarbazlığa da getməmişəm əslən. O vaxt mənə istəyirdilər aparsınlar, mən getmədim. O vaxt Əskərliyi deyir. getməmişəm. Ərbərlik. Yox, mən sarbazlıq eləməmişəm. Düz eləyibsən. Kimin otarı gedim? Erevanda qalıram, Erevana vurmurlar ki. Sizin prezidentlər də Qarabağa vaxt göndərib, orada incidirdilər də Ermənistanın o vaxt prezidentləri. Dedi. Onlar bizim prezidentliklərə bilirsən neçə dənə prezidentlik oldurublar. Alan sən gir YouTube'a bir Qarabağlı oğlan var danışır. Edgar. Bilirəm. Raman Aksiləri Bağdasaryan. görsədir, danışır. Deyir də ki Qarabağlılar adam deyirlər. Niyə yığışıblar ora? Deyir mən də Qarabağlıyam, mən razı deyiləm bunlara. Bunlar adam deyirlər. Ne deyirsən? Raman Bağdasaryan deyirsən. Ha, sağ olasın. Ha, Roman Bağdasaryan. Sən gir, fəqət eşitmə deyil. Hamısı düz deyil. Biz onların hamısını əzbər bilirik, qardaş. Qardaş deməsin də olar. Biz onları Ha, əzbər. O da Qarabağda anadan olub. Bunlar bizdən yaxşı tanıyır bunlara. O Petrosyan Paşinyanın adamıdır o. O Qarabağda anadan olmayıb, o Bakıda anadan olub, sonradan götürdülər onları. Ha, ha. Bakıdan. Çağlarında köçüb. Ben deyim biz Paşinyan'a bırakmarıq kardeş. Biz Paşinyan'a bıraktık. Bu Koçayla geldi oturdu. Bu Qarabağlılar bize evden çıkartıp öldürürler. Vallahi mən düz deyirəm. O Koçaryan gəlsə, Ay Koçayla inanın ki Ermənistanı da itirəsiz siz. İnanın Ay, ki Pet- Ermənistanı da itirəsiz. Petrosyan, bəs Qarabağlılar deyirlər ki, Yerevanlılar bizi döyür, öldürür. Ha onlar bax mən nə deyim. Onlar не благодарны человек они все. Не благодарны. Всегда они нам так делали, чтобы мы война делали там Qarabağ'ı baktım. Onların uşaqlardan bir 100 nəfər də olmayıb. Hatta oradan Tyson, yadıma gəlir o qız dedi, 70 dənə Yerevanlı'nı öldürdülər Qarabağda. Ha. O erməni deyir, qız deyir, Qarabağ qızı deyir ki, deyir, gözümün qabağında 70 dənə gecə ilə gizdilər erməniləri, əskərləri öldürdülər. Nə məsələdir, amma indiyə qədər açmır onun üstünə. Samuel Babayandan gedirdi də söhbət. O bayan idi, bir də şeydir, Səsini ötürəli. bir də tuşonka Samuel bir yerdə. Ay sağ ol. Ha, Afat kişi salam aleyküm. Aleyküm salam hamınızı qarşı. Salama. Axşamınız xeyir, bayramınız mübarək. Hər vaxtın xeyir. Sizdən var. Барев здесь, Петросян. Bağırıq. Вы с какого
место, ну вот хотя бы район какой. Yerevan şəhər uşağıdır. Ереван. Yerevan. Я вот тоже в Армении родился, да. И я вот что сейчас, почему поднялся, попросился. Ну, когда мы встречали адекватных армян, они говорили, Афаджан, это не наши, это ваши, они карабахские, это не наши, они же ваши. Да, ваши. Они говорят, все проблемы именно со стороны Азербайджана. Они к нам никак не относятся. Да. Это ереванские говорили. Не, ну там они Ну, понимали, они что... сказали, здесь скажи, что вы выгнали их. Мгм. Да. Петросян, когда они съезжали с Карабаха, на границах снимали. Много репортеров был, журналистов был. Да, я видел. Не, послушай, ты это не видел. Ко многим подошли, сколько могли, да, подходили, спрашивали, почему вы уезжаете, за что вы уезжаете, кто вас на это вынуждает. Они сами говорили, что никто, мы сами хотим уезжать к себе в Армению. Все они так говорили. А после того, как они все перешли границу, уехали, уже через неделю постепенно уже начали появляться видео, где эти же люди там в Армении говорят, что нас изгнали, силой выгоняли. А здесь они говорили, что мы сами хотим к себе в Армению. И также говорили к себе в Армению. Это ваши земли? Да. Ну, мы хотим жить в Armeniya. Sonra oraya gedəndən sonra Yerevanda da deyirlər ki, bizi qovdular. Да, они как пересекли границу, уже начали Да. чувствовать. Армянским СМИ уже dali, что bizi qovdular. Ben onu deyirəm. Bunlar alan istəyirlər ki, ya Ser Sarkisyan, ya Koçaryan otursun. Bunlardaki oturdular, bunlar bizim dadamızı yandırırlar burada. Hə də o Koçaryan ya Sarkisyan gəlsə, yenə Qarabağ klanı başlayacaq, yenə müharibə başlayacaq, yenə Yerevan erməniləri gedib bu səfər Qarabağ müharibəsi olmayacaq. Bu səfər olacaq Ermənistan və Azərbaycan müharibəsi. Oymarıq, Və yenə bizim uşaqlarımız xırdadırlar, biz bax, qoymarıq. yenə də Ermənistan uşaqları qırılacaq. Qarabağlılar getməyəcək müharibəyə ki, biz qaçqınıq. Bizim müharibədə işimiz yoxdur. Biz müharibədən təzə çıxmışıq. Qırılan Ermənistan cəmaatı olacaq. А вот, Петросян, в Армении осознают, что если обстановка так накалится, и она перекинется на Армению, Да. уже не на территории Азербайджана будет. Это Да. понимают в Армении, Да. вот, ваши ереванские армяне? Ребята, как может быть война с Карабахом, если такого понятия в мировом сообществе нету, Нагорный Карабах? Есть какой-то район. Если эта война будет, то не с Карабахом будет, это уже будет Азербайджано-армянская война. Я об этом и говорю, перекинется на Армению, да? Конечно,
Уже темы Карабах, такой понятие ни в одном мировом сообществе нету. Есть Республика Азербайджан, есть Республика Армения. Уже война будет между республикой. Не за Карабах, не за там какие-то территории. Нет, уже полностью будет война между двух республик. Вот и все. Uşaqlar, olar mən bir sual verim Petrosyana. Buyurun, buyurun. İlk öncə hər birinizi Ramazan bayramı münasibəti ilə təbrik edirəm, əziz qardaşlar. Biz de sizin sağ olun. Ümumiyyətlə olan hər kəsi. Rəbbim dünyamızı və axirətimizi cənnət eləsin inşallah. Bütün dualarımız, ibadətlərimiz qəbul olsun. Petrosyana bir sual vermək istəyirəm. Petrosyan, mən əslən Kafan rayonundanam. Kapanski rayon ayırınızda. Bilirəm. Mən o bütün hadisələr olanda Kafanda olmuşam. Hələ təzə başlayanda. İndi sən deyirsən ki, Qarabağ erməniləri günahkardır. Amma mən deyirəm ki, günahkar Ermənistan erməniləridir. Niyə? Yəni mən Qarabağ ermənilərinin tərəfini saxlamıram. Məhz 270 min Azərbaycanlını Ermənistandan qovan siz ermənilər olmusunuz, Qarabağ erməniləri yox. Buna necə cavab verə bilirsən sən? Bu necə oldu? Mən orada yaşayanda mən gördüm ki, bizdə çörək yeyən erməni, bizim evdə çörək yeyən erməni gəldi, maşınla düşdülər. Çox üzr istəyirəm, burada xanımlar varsa qulağınızı tutun, çox xahiş edirəm. Şalvarlarını açdılar, kəndə qarşı işədilər. Sonra söydülər. Vaxt qoydular ki, gələcək, sizi öldürəcəyik, çıxın gedin. Bizdə çörək yeyən erməni. Axşam gəldilər, kəndə ruçlu bomba deyirlər də, onu atdılar. Cəmaət qorxdu, hər kəs silahsız idi, qaçdı meşəyə. Gecə meşədə qaldıq, sabah səhər biz kəndə düşəndə gəldik, gördük ki, bütün tövlələrdən malı, heyvanı, qoyunu yığıb aparıblar. Sonra günorta maşınlarla, qırzaboy maşınlarla yerli ermənilər, tanıdığımız ermənilər kəndlərə gəlirdilər, uğrajat edirdilər silahlarla, tapançayla, avtomatla. Bax, buna nə cavab verirsən sən? Kardeş bak benim 39 yaşım var. Hele sen say gör ben neçə sinim olub o vaxt. Yox, başa düşdüm. Sən buna nə deyə bilərsən? Bax, bugün sən deyirsən ki, Ermənistanda sənin kimi düşünən ermənilər çoxdur. Mən deyirəm, Paşinyanın tərəfini saxlayır. Deyir ki, Azərbaycanla sülh müqaviləsi bağlasın. Hər şey yaxşı olsun, müharibə olmasın. Tamam, gözəl, qəşəng deyirsən onu. Bəs sənin kimi ermənilər niyə bugün Ermənistanda, Yerevanın mərkəzində toplaşıb Qarabağ ermənilərin dərsini vermirsiniz? Məsələn, TikTok platforması açıb efirlər aparmırsınız ki, gəlin, toplaşaq, həqiqəti danışaq. Biz Azərbaycanlara qarşı zülüm etmişik. Onları qovmuşuq, etnik təmizləmə eləmişik. Qarabağda onların kilsələrini dağıtmışıq, onların religiyasına, dinlərinə Azərbaycanın dəyən zərəri ödəyək, belə deyək də. Onda biz sizi başa düşərik ki, hə, bax bu ermənilər artıq başa düşüblər ki, barışmaq lazımdır. Amma həqiqəti demirsiniz axı. Bax mən sana deyim kardeş. Alan benim alımda hiçbir şey yoktu ki ben çıxım bu Ermənistanda bir iş eləyim bilirsən. Ben ki çıxım bir iş eləyim, bir 10 nəfər, 20 nəfər, 1000 nəfər durarlar benim yanıma. Ama alan burada vəziyyətlə qarışıqdır. Sen bir başa tutmursan. Bu ne danışır ona da. Bu gördüm bir yaxşı danıştı. Bir saat sonra buna pul verdiler. Geldi ayrı şey danıştı bilirsən. O cür işler de olur. Ama ben demirəm, bax biz Erməniyik, siz musulmansınız. Ben fark koymuram. Adam olsun bilirsən, adamın başı işləsin. Alan mən də tüvənk ala bilərəm alıma, gedim 10 nəfərə öldürüm. Sen de alabilirsən, ama ondan kurtulmadı ki. Bak biz 30 il dava eləmişik. 30 il biz Ermənistanda heç asfalt zad eləməmişik. Alıp durdurmuşuq Qarabağa. Niye alıp durdurmuşuq Qarabağa?
yeyipler. O arayı Harutyunyan, Bakko, Sahakyan, o kurumsaklar bizim uşakların pulu yeyipler. Bize onlar yalladıplar. Bəs niyə susurdunuz siz? 30 il Oho. görmədiniz. Neye? 30 il görmədiniz ki, bunlar sizi yeyir, 30, dağıdır. 30 kardeş bağışla 30 il Koçaylan, Sersarkisyan, Koçaylan, Sersarkisyan Qarabağ olub. Onlar hamısı Qarabağlılar olublar bilirsən. Bizden alıp veripler ora, bizden alıp veripler ora. Biz ne eləyək? Yox, siz çox şey eləyə bilərsiniz. Yəni sən tək deyilsən, sənin kimi düşünən ermənilər var ki, düşünürlər ki, sülh müqaviləsi bağlamaq lazımdır, razılaşmaq lazımdır Azərbaycan şərti ilə. Dostluq, belə deyək də, qonşuluq şəraiti yaratmaq lazımdır. Gömrük, belə deyək də, postları qurmaq lazımdır, əlaqələr qurmaq lazımdır, ticarət etmək lazımdır, yaxşı yaşamaq lazımdır. Bilirəm, Sənin kimi düşünən ermənilər çoxdur. Siz niyə Deyir, birləşirsiniz yəni orada? 30 il hakimiyyətdə Sarkisyan qaçıranlıqda biz heç eləməmişik də. 30 il Qarabağlılar olubdu. Onlara Qardaş. qarşı heç nə eləmək olmayıb deyir. 30 il bunlar bizim kanımız içipler, bize yalladıplar. Bizim uşaklara aparıplar orada öldürüpler. Bizim uşaklara aparıp orada elə kötək veripler. Bak ne deyirəm, gidipler buradan bizim sarbazlar ora. Bunlar Qarabağlılar soruşublar. Deyiblər haralısınız? Deyiblər Ermənistandan. Bunlar o uşaqlara bilirsən nə kötək veriblər. Biz onu görmüşük, eşitmişik. Şu anarxiya dövlətidir də. Bunda elə çıxır ki, Qarabağ ermənisi erməni deyildi. Mən nə eşitmişəm, nə görmüşəm, onu deyirəm. Mən yalan bir şey danışa bilmərəm. Onların kökü uşaqlara- Özləri o Qarabağda olan ermənilər, onlar özləri bilir ki, onlar erməni deyil. Bilirlər, niyə bilmirlər? Ha. Onların kökü hardandır o Qarabağlı ermənilərin kökü Onlar hardan? bir 1000 nəfər ayrı yerdən yığışıblar ora. Korniyatqıda, Korniyat, Rodi. Orada çox Ermənistandan da çox gəlib qalıblar. Deyək, bax nə cür adamlar ki, burada alqaş olublar, evləri satıblar, hökumət evləri alından alıb, qaçıb gəliblər, orada qalıblar. Deyək, 1000 nəfər buradan gəlib qalıblar. İzmir bəy, mən bir hadisə danışacağam sizə. Biz Kafandan köçəndə, Tayson bəy, deməli, əziz qardaşlar, bir erməni, bizim evdə çörək yeyən bir erməni, atamla arası yaxşı idi. Gəldi bizə, gündüz vaxtı idi. Oturdu çayca dişdi, dedi ki... Yaşar müəllim, siz rusca danışa bilirsiniz? Hə, danışa bilirəm, amma yaxşı danışmıram da, biraz, nə bilim. Он Просто немножко yaxşı danışmır deyəndə не хочет на русском говорить Тайсон. Bildimi? Prosta indi yaxşı, problem deyil. Prosta soruşdum. Hə, deməli, bu erməni kişi dedi ki... Məsələn, şey axtarırdı, məsələn, sizin kafandan, Albert İsakov sizin kimi adamlar axtar, tapa bilmirdi, inanırsınız. İnşallah şey olarıq, patpisk olarıq. Sizə şey versin, nömrəni verərəm, əgər lazım olsa, ondan şeyə çıxa bilərsiniz. Çünki o nə qədər kafandan adam axtar, tapa bilmədi. Bir dənəsini tapa bilmədi. Kafandan mən birinci dəfə də adamı görürəm, kafandan. Yox, mən çoxdan buradayım. TikTokda çoxdur. Yaşar müəllim orada var ha. Bu bir dəqiqə indi Yaşar müəllimi siz tanımısınız. Da Yaşar müəllim o qafandan olan çox adamları tanıyır. Ha, yəni ki Qərbi Azərbaycandan ümumiyyətlə çox adamları tanıyır. Ay İzmir, prosta kafandan danışanda, şey eləyəndə heç biri qalxmırdı, söhbət eləmirdi. Burada belə ermənilər də olanda zat kafanlı Yaşar müəllim həmişə efirlərdə qalxıb da danışıb. Tayson düz deyir İzmir. Biz nə qədər qafandan danışmışıq bu Tayson efirində. Yəni rast gəlməyib iminli qafandan adam Tapa bilmirdi, bir dənə adam tapa bilmirdi. dokumentalini danışdın da o hadisəni yaşamış adamlar. Yox, bu danışsın, bu desin müəllim Yaşar sözü. bəy, Yaşar müəllim, buyurun, eşidirik sizi. он чтобы за вами мог заходить, когда надо. Yaşar müəllim dinləyək. Qardaşlar, bu erməni gəldi bizə, dedi ki, Kirvə,
Bilirsiniz, yani biz... Какой год? Яшар Мэлим, говорите вот год и время, да, чтобы мы понимали, о каком времени идет речь. 88 года я В приехал... 87 году, Яшар Мэлим, что-то было в 87 году? Да. Можете начать с 87-го, да, потому что вы начинаете уже конец, когда уже там... Да, конца 87 года начался в Кафанском районе митинги. Армяне, нет, армяне, конечно. Армяне проводили митинги. Да. А там жили армяне в Кафане? Да, многие армяне жили. Вот, с лозунгом «Карабах Мерина». Даже вот один мой дядя из моих дядей, да, случайно попал среди них. Он испугался, потому что он был один. На митинге было очень много людей. Он тоже кричал, вот «Карабах Мерина, Карабах Мерина». Его узнали другие армяне. И ему говорили: «Ара, ты же азербайджанец, да? Ты говоришь Карабах Мерина. Карабах, как понять, ваши или наши?» Он, конечно, уже должен был сказать, что армян. Карабах мирно, это означает Карабах наш, да? Bizimli. Карабах bizimli. Вот, выгонять, угрожать. Даже вот döyürdülər də, belə necə deyim, yəni orada burada tuturdular Azərbaycan uşaqlarını, döyürdülər. Ki çıxın buradan. Вот. Была вот такая ситуация, да, вот однажды один армянин, который у нас, ну, отношения с моим отцом было очень хорошо, они дружили. Днем он приехал к нам, это было в 1988 году, и попросил моего отца, вот наши армяне, он так говорил, это глупый народ, он так выразился. Когда армяне становятся больше, они обязательно должны умереть. Армяне этого не понимают. Сам армянин, он говорил моему отцу, наверное, он сейчас умер. Царство ему небесное, потому что он был хороший человек. Он сказал: «Тебе, я у вас дома очень много кушал, да? Мне будет плохо, когда вдруг тебе и твоим детям что-нибудь сделают, убьют. Собирай детей, уезжай. Я буду охранять твой дом. Когда закончится все вот это, приедешь обратно». И еще одну он такую фразу он там вырезал, сказал, что Urusun barmağı ne kadar ki erməninin arxasındadır, Kirvə gedin. Ama Kirvə, sen de söz ver ki, Urusun barmağı erməninin arxasından çıxanda sen beni koruyarsan. Çünkü Rusun barmağı erməninin arxasından çıxanda siz 2 qat bunun əvəzini çıxacaqsınız, bilirəm. Sen de söz Скажи ver. мне, пожалуйста, а таких армян много было? Нет. Bak, bir dənə erməni deyirəm də, başqa ermənilər var idi ki, böyle bir erməni, который у нас... Yaşar bəy, bizi bir dəfə vağzal yoxdurmu şeydə, bu David Sasonskinin heykəli var ha? Şəhərin özündə. Biz orada Bakıdan gəldik, uşaq idim mən. Gəldik ki, veşlərimizi, atlarımızı söyləyək də. Əmim idi, mən idim, ailə izik də, gedirdik oradan şeylərimizi götürək. Bir də baxdıq, yürü miting gedir, taksi şoför də bizi aparır. Biz də özümüzü qoyduq ki, erməniyik də, biz də demədik ki, Azərbaycanlıq da. Dedi ya, bu nə olub ki, bunlar belə qalxıblar? Dedi, işinə qardaş dedi. Çoxalmışıq, elə qırılaq. Ama erməni taksi şoför dedi. Və bu hadisanın gözünün nə qədər şahidiyə. Яшар Мэлим, а скажите, в Кафане случаи убийств было? Было. Было у одного... Я почему спрашиваю, Яшар Мэлим, я почему спрашиваю? Вот Сумгаити все знают. Да. Про Кафан ничего не знают. Вот до Сумгайтских событий, ребята, вот начался Кафанские события. Там одного мужика, Каджаранский, вот, наверное, этот друг знает, да, армянин, есть такой поселок, Каджаран. Вот там убили одного азербайджанца, потому что его дети были, его жена была армянка. Он свою жену пригласил, что давай уедем отсюда, а то нас убьют здесь. Она не согласилась уехать. Наверное, она попросила своих, чтобы его убили.
Ему отрезали ruhi и bağışlayın da, burada hər kəs yenə deyirəm bağışlasın. Nə qədər ağır olsa da bunu deməliyəm. Çünki bunu bilməlidir, dünya bilməlidir. O kişinin qollarını kəsib arxasına salmışlar. Sonra da gətirib kafanda, stansiyada poeza atmışlar. И еще одну женщину грудь резали. В Кафанском районе это было, ребята. Və kütləvi şəkildə Azərbaycanlıları oradan başladılar qovalamağa. Malın, heyvanın əlindən aldılar. Yəni kütləvi şəkildə hücumlar elədilər kəndlərə. Dağ kəndləri idi çoxsu. Oradan qovalamağa başladılar. Oradan gələn Azərbaycanlılardan buradakı ermənilər istifadə elədi. Və bunu Livon Terpetrosyan da öz çıxışında deyir ki, biz bacardıq. Səndən exo gəlir, Əli müəllim. Вот Danışın Yaşar müəllim. Левон Терпетросян в своем вступлении перед этим террористом, который Мултимильканян и другие, там это самое, да, вот перед ними выступал и говорил, что мы смогли развалить Советский Союз, а потом мы смогли очистить Армению от турков. А потом мы подумали, что у нас есть армяне, которые живут в Баку и других районах, подумали, что, как делать, чтобы они не попали в плен. И смогли их тоже оттуда, это самое, да, bunları da oradan çıkartmaya bacardıq. Пришло время, он также говорит, пришло время уже присоединить Хан-Кянди, вот Карабах, и с Арменией. Он на своем выступлении говорит, когда он был президентом Армении. Есть такое это самое видео. Есть, мы все видели это. Да, да, да. Именно Альберт Саков, да, вытащил это? Да, да. Ребят, очень многие армяне очень хорошо и очень четко знают, что армяне как государство на азербайджанской земле построено. Мы ничего не говорим сейчас. Что было, то прошло. Есть все мирный, это самое, признанная территория. Есть карта, да? Вот. Там ясно и четко показано и Армения, и Азербайджан. Но наши соседи неблагодарные ребята. Несмотря на то, чтобы они на нашей земле мы дали государство, дали им, чтобы они здесь жили, и благодаря тому вот они поступили с нами очень плохо. Очень-очень плохо. Вот смотрите, ребята, столько лет уже вот они вот тоже говорят, мы верим в Бога. Бога, они истинно верующий человек, знает, что Бог один. Бог по-армянски Аствац, по-русски Бог, по-азербайджански Аллах. Мы все знаем, что Дом Божий, вот церкви, мечети, там синагоги, они Дом Божий, да? Вот 30 лет они вот оккупировали азербайджанскую территорию, и там было 73 мечети. С них больше 60 был разрушены. Оставшиеся мечети они держали свинью. Вот как они верят в Бога? Как на это закрыл глаза христианский мир? Само Карабахская Армения делает, да? Ребят, я до войны, до Второй Карабахской войны, случайно вот встретился в одноклассниках одну армянку. И она была родом из Азербайджана. Я попросил нее, чтобы она сделала видео с моей деревни, из Кафанской, да? Вы верите, что вот наша деревня была близкой к городу, да? Самая близкая деревня, азербайджанская деревня, это была наша деревня. 5 минут, да, вот буквально вот от нашей деревни до центра города. Вот. Эта деревня тоже была разрушена, как когда. Вот как понять вот это, да? И кладбище наше было разрушено. Не карабахские армяне пришли вот к
кладбище наше там это самое, да, разрушили. Это же сделали местные армяне. Я не говорю, что все армяне плохие, нет. Есть среди них тоже хорошие. Но очень мало. Вот наш Петросян относится к этому малочастному. Да, да. Я за этого благодарен ему, что он истинный человек, он выходит на стрим и говорит всю правду. Спасибо. И поставить этот самый мирный договор между Азербайджаном и Турцией. И жить в мире и любви. Он, вот именно он, даже в молодости говорил, вот этот Пашинян. Он умный человек, умный армянин. Просто надо умным армянам собраться вот вместе помочь Пашиняну. Посмотрим, Карабахские дадут ему это делать или как? Очень умный армянин, адекватный армянин, который разрушил весь переговорный процесс, не выполняет договоренности, начал войну, проиграл ее, остался у власти благодаря фальсификациям. Сейчас продолжает опять торпедировать договоренности. Яшарбей очень умный человек. Он, Землебей, надо некоторые вещи делать так, чтобы людей не поднять на себя. Есть политический ход. Потихоньку он делает. Он когда приехал во власть... Извиняюсь, я считаю, что Пашинян по голове получил железным кулаком и после этого очнулся. Немножко поумнел. Нужно как бы его еще раз хорошенько дещать дать, вот тогда он окончательно В поумнеет. 2018 году у него выступление было. Вернусь Карабах, 7 районов, туда-сюда. В 2018 году. Потом пришел в власти, увидел, что народ этого не хочет. Даже в парламенте он сказал, хотите войны или давайте вернем 7 районов и закончится война. Они сказали, нет, мы войны хотим. Он шел за этим. Показать, что вот это так. Это Сейчас сами он- Карабахские сказали, мы войны хотим. Да. Bizə lazım olmayıb ki, biz bizim 5000 uşağa gətirək, orada salaq. Ama parlamente tek Karabağlar öyle Petrasan. Bunlar elə Qarabağ. belə çıxdılar, dedilər biz istəyir, Paşinyan dedi, davi eləyək, ya Ya onları Şakirlər qaytaraq. dedilər, qoy, davi eləyək. Alanda çıxıb bunlar deyirlər, gene Ermənistan qutladı hamısı. Niyə Ermənistan? Ermənistan sizə saxlayıb, alanda saxlayır. Alanda yorulmuşuq bunlardan, nə eləyək? Gəlin bunlara verək sizə. Ne хотим. Petrosyan, bu 20-ci ildə müharibədə Ermənistan Qarabağda nə qədər əsgər qırıldı Ermənistan tərəfindən də, yəni o ümumi. 5000 nəfər qırıldı. Bir 6000 nəfər də elə qol, keş, göz, baş elə Hə, yazdılar. Из Армении сколько было? Вот из Армении конкретно. Biz Armeni konkret 5000 nəfər, bir 100 min nəfər də onlardan qırılıb. 100 nəfər. 100 nəfər. Ha. Biz də deyirik, ay pek eyrətliklər. Biz 5000 uşağa verdik, gəldi ki, saxlasın Qarabağı. Siz niyə qoydunuz oradan qaçdınız? Alanda gəlib bizdən qabırsandıq istəyirsiniz. Deyirsiniz, onlar bizim qabırsandıqları sındırırlar belə. Qoy sındırsınlar. Qabaq 92-də, 93-də da siz sındırıbsınız. Петросян, вы в курсе, что вот то, что армяне, солдат из Еревана, прибывших в Карабах в 2020 году, когда война была, их приковывали к орудиям цепями. Вы в курсе? Ha. Pastan Что вот prikol. родители говорят этих солдат? Ha. Тех, кого приковывали, над теми, которыми издевались. Что они говорят, вот родители? Почему они голоса не подают?
Bakmanla sana diyeyim kardeş, alan bu şehitlerin bir 20 neferin anaları, dedeleri karışıplar bunlara. Onlar bu Kurumsak Koçaylan'ın adamlarıdılar. Koçaylan bunlara pul verir. Bunlara Нет, pul verir. я именно ереванских имею в виду. İmini Yerevanski. Da, А, тоже смешали с ними, да? da. Çok yok, bir 20 nefer. Вот поддержку слова Алиева я хочу сказать. Вот, немного вспомните, ребята, первую встречу Алиева и Пашиняна. В Таджикистане, по-моему, было. Они Да. в лифте спускались. Помните? Даже их вдвоем оставили. Я помню, да. Да, Алиев, когда с ним встречался, он только пришел к власти, да, Пашинян? Его со всех сторон поджимали. И Россия недоверчива, и там оппозиция, и со всех сторон его поджимали. Он еще не укрепился на своем месте. Мне кажется, он все-таки нашему президенту дал слово. Пошел вот это, то, что в Ханкянде он выступал, что Карабах, Армения, точка, там. Потом его слова были Дедер такие, Дедер что танцевал. Азербайджан в одиночке не справится с Арменией в войне, да, я имею в виду. Это все его слова были. Вот поддержка... Bak kardeş, bağışlamam bir söz diyeyim. Sizin o şeyin adı neydi? Ne? Zakir Hasanov. Да. Ha. Maşallah hamını da tanıyorsun. Ha. Ben işittim. Zakir Hasanov dedi ki 4 günde, 4 gün. Bu davi şey olardı, bizim resurslarımız yok idi ki bunların kabağını alır. Bakman diyeyim. Bu Paşinyan o kabaktan da istemirdi sizle davi eləyək biz. Bunlar gene çıktılar buradan, dediler belə çıktılar bu xiyabanlara, bu Qarabağlılar çıktılar bu xiyabanlara, dediler biz isteyirik davi. Ama biz dala koyduk, istemirdik. Ta gene bilmirəm. Baxman deyim, mənim fikrim nədir? Mən deyirəm torpaqdır da. Biz elə torpaqın otarı davi eləyirik, sonra olub gedirik torpağa. Mən istəmirəm ki, torpaqın otarı davi olsun. Mən istəyirəm ki, hamısı da yaşasınlar. Это все понятно. Ну, если на твою родину кто-то придет, чужак, ты возьмешь в руки автомат, будешь защищать свой дом? Moydum da budu. Ну, вот видишь, ты сам Торпага göre. А мы тоже, да, свою землю, да, Карабах защищали, а что нам оставалось? Mən onu demirəm, qardaş. Deyirəm o torpaq çox qan görüb. Ham sizin taraftan kan görüp, ham bizim taraftan kan görüp. Bunlarınki biraz ağırları olardı. Elə koymazdılar ki, belə iş olardı. Elə qabaqdan bıçağınızı yazardılar. Bunlara da deyərdiler ki, istəyirsiniz qalın orada sizin pasportlarınızı avaz eləyin. İstəmirsiniz çıxın harayız bir tarafa kaçın gedin. Mən onu deyirəm. Yox. Gərək başlarına dəysin ki, o dəmir yumruğa kullansınlar. Onun başından ki, Yumruq. Paşinyan'ınki başından yumruk değdi. Onun bir de onu hərbiçilər də Allah'tı. Да не то, что Пашинян, этим Карабахским, этим Генералы тоже Дашнакским. его обманывали, да? Этим время Дашнакам по голову, если не дать, Этим дашнак, они вообще не люди, они, знаешь, это все они делают здесь. Кочаян, Сэр Сарксян и дашнаки. вот. Этот Эти, железный кулак Дашнаки должны были на своем голове ощущать. Ну, дашнаки-то не ощутили на своей голове, а ощутили простой народ. А ты мне скажи, Петросян, а вот мировое сообщество армянское, которое не в Армении живет, они как-то влияют на Армению? Вот, половина да, половина нет. Диаспора, Половина- да, диаспора. диаспора, Да. да, то есть она как бы, она не понимает, что в Армении происходит, но как бы толкает Армению на войну. Да, да. Это один Арам, не знаю, как его Arap фамилия. Ramyan. Арабрамян, да. Он, знаешь, какой. Он здесь не пускали его. Хотели обратно. Он не человек. Он, знаешь, как. Был истир
Oradan pul mul yığır, yollayır bunlara. Bunlar da ki çıksınlar xiyabanlara. Bunlar bilmirlər ki, bunlar çıxandan bize pis olacak. Onlara olmayacak ki. Bir şey de var да, Петросян. Вот ваша церковь тоже спокойно не сидит. Вот брат вашего Горигена, где он? Тоже в России, То правильно? Вот дашнакская идеология от вас в Армении входит от церкви. да, да. Это Понимаете? один идара здесь, так церковь здесь, это Вазген. Баграт Сарпазан его зовут. Да, да, да. Его имя, настоящее имя Вазген. Его отцу зовут Педрос. Он Он жил гражданин здесь, Канады. Да, он жил здесь, где я живу сейчас. Он здесь, отсюда они ушли в Канаду. Вот. Он сбежал, живет в Канаде с полными деньгами. Şimdi sen Сейчас Petrosyan здесь. Petrosyan. Bugün oradaydı, gitmişti onların tarafına. Hay Petrosyan. Bunun ahırı ne olacak? Qardaş, axırı mən bilmirəm. Axırı bilirəm, elə bax nə deyim. Dadamın, nənəmin qabırsandığı çıxadacağam. Buradan çıxıb gedəcəyəm bir yerə. Orada da ki soruşdular, deysilər, sən haralisən, deyəcəyəm, Cəhudəm. Yahudi. Doğru yok, Yahudi. Konkret belə başa düşürəm Petrosyanın dediklərini. Petrosyan qardaş, bir fikrim axıra kimi deyim. Mən Petrosyan bax bir səslə. söz deyim, mən ki Petrosyan. gedirəm Gürcistana gəlirəm, orada bir yaxşı oğlan var, çox yaxşı oğlandır. Azərbaycanlıdır. Bunun nanası olub Lennakan da anadan. Bu oğlan bana dedi kardeş, bir şey sana xahiş eləyim, bir kağız gətirə bilərsən ki, mənim nanam olub Lennakan'da, orada anadan olub. Sonra kardeş geldim girdim buradaki kağızı götürüm, bana tuttular. 15 gün apardılar zindana. 15 gün. Sonra zayıf vurdum dedim kardeş bağışla bela dedi canın sağ olsun. Ben alam da o oğlanla yoldaşlık eləyirəm. O zayıf vurur, ben zayıf vururam. Ben gedirəm onların evinə gəlirəm. Petrosyan, sənə bir sual versəm olar. Sən Azərbaycan türkçəsində danışığında bir neçə kəlməni mən tutdum, belə deyək də. Обычно вот Yerevan erməniləri, Ermənistan erməniləri sözlərində Azərbaycan kəlmələrində belə deyək də Azərbaycan türkçəsi daha çoxdur, nəinki İran kəlmələri, İran Azərbaycan türkçəsi belə deyək də. Mən sənin sözündə tutdum, İran Azərbaycanlıların kəlməsini daha çox tuturam. Məsələn, zindan, sərbaz. Naxçıvanlıdır da, bunu oncası Naxçıvanı Zindana yaşır. türmə deyirsiniz. Ha. Nenesi de Onu Aksuvan. da deyə bilərəm. Amma belə mən danışıram. O cür Bu bilmirəm. sərbaz, məsələn, İranda əskərlərə sərbaz deyirlər. Ey Yaşar müəllim, Asker Naxçıvandandır. Sərhəd yanı İrandan, Naxçıvandandır. Bildim. Nənəsinə halal olsun. Öz nəvələrini Azərbaycan dilini öyrətdi. Mənim uşaqlarım da öyrədirəm Azərbaycan dili. Gelecek bilirsin, yaxşı bilirsin. Öyle. Baxalım burada nə Bir dəqiqə, provokasiya Petrosyan edirlər. Bir Deyirlər dəqiqə. Azərbaycan madrasalarda uşaqlara öyrədirlər ki, ermənilər pis adamdırlar. Öldürün ermənilərə. Ha, de İzmir, de. Petrosяна qulaq asıram. Вот я его слушаю, понимаю, что в самой Армении есть какая-то масса людей, думают так, как думает Petrosyan. No, mal da yerdə, da Petrosyan. Çoxdular, yoxsa azdılar sənin kimi fikirləşən? Ay Petrosyan. Ne oldu Petrosyan? Petrosyan'a deyəsən zəh gəldi. Onu deyən zindana apardılar can 15 günlük.
Konkret orada bir kısım insanlar cəh gəldi də deyirəm. Да, neyse oldu. Saat Eşit, 4'te. eşit, он придет еще. Eşit sen Tyson. Конкретно в Армении есть люди, масса людей, да, которым вся эта война, эти карабахские армяне, карабахские, это чертов клан, уже как кость в горле. Просто их Ну, ненавижу. я тебе говорю, Измир, вот сколько общаюсь, да, с Арменией, ну вот, ну нету людей, которые открыли бы эфир с Арменией и что-то говорили бы. То есть мы видим всех армян из России, там, откуда-то. Из Армении их Армяне, нет. которые делают эфиры, Тайсон, да, это примечательно, что они говорят, выступают конкретно против карабахских армян, карабахского клана. Ну так, если мы общаемся, вот сейчас еще больше стало разговоров. Даже карабахские обижены на ереванских. Они реально обижены. И вот они говорят о ереванских плохо. Kardeş Karabağ. bunların halinde bir bıçak verirsen bize öldürürler. Andolsun Allah'a manduz değilim. Bak ben değilim, ben de Ermeniyim. Onlar da Ermenidiler. Ama hem Ermenilerin içinde pis masa var. Hem yerde var. Bunlar bizim pis masamızdılar. Başa tuştun. Bunlar adam değiller. Alevin içinde yumurtanı pişiresen veresen bunlara, bunlar razı olmazlar kardeş. Измер, дело в том, что вот эти ереванские армяне понимают, они видели вот что 5000 их детей умерли, а карабахских 100 детей умерли. Они понимают, что каждый удар попадает ереванским армянам. От дашнаков, от этих диаспор, от остальных до этих шушер-блогеров. Все удары попадают только ереванским армянам. Эту боль, эту груз они тянут. Потому что Элик Это им здравомыслящий. надоело уже. Это им Да, надоело. Да, Потому было что время. здравомыслящие люди понимают, извиняюсь, Эрик, здравомыслящие люди понимают, что это бессмысленно дойти на конфронтацию, воевать, когда эти земли тебе не принадлежат. Вот Петросян ровно то же самое озвучивает. Видите, он на что акцент делает. Говорит, а зачем мы должны воевать? Зачем наши дети должны умирать за Карабах? Вот Yaşar müəllim deyir ki, Ermənistanda yaşayan, Qafanda yaşayan, Yerevanda yaşayan erməniləri Qarabağlılar qovmadı. Bəli, düz deyirsiniz. Yerevan erməniləri qovdu. Ermənistanda yaşayan erməni. No bunlar sonra bax bunun ağrısını, эту боль, эту тяжесть в себе ощутили уже, понимаете? Уже они очнулись. А мы какую боль ощутили, Лик? А мы самую худшую боль мы ощутили и самую большую груз мы потянули. Правильно. Ну мы хорошо, больше всего ереванские же, если мы почувствовали боль, они же тоже должны были какую-то боль почувствовать. Вот они Ну, почувствовали, да, вот уже почувствовали. Осознание пришло, Петросян. Bax, Petrosyan, bu ayılmaq da belə deyək sizdə, asaznanya. Nə vaxtdan sizə gəldi ki, belə olmaz? Hasan geldi. Ben Hamaşa'da ben o cür fikirle Yox, danışam ki, bir belə nəfərlə, olmaz. yox, bir nəfər sənlə yox. Ümumiyyətlə də Ermənistan xalqı. Kardeş Ermenistan'ın deyim buradaki kalırlar. Bak benim alan 39 yaşım var. Ben o 92-93'te uşaq idim. Uşaq idi. Bəli. Uşaq idim. Ben uşaq vaxtında o cür fikrim yok idi ki. Ben elə ki yekeldim, ben başa tuştum. Sonra ben ki gittim Gürcistan'a geldim. Orada Azerilerle verdiğim aldım, yoldaşlık elədim. Benim fikrim ayrı cür gitti. Ben başa tuştum ki ne eləyirlər, bu qurumsaqlar eləyirlər. İndi bunun yaşı, İzmir, bunun yaşı az deyil. Görsən bu deyir, getdim, gördüm, başa düşdüm.
o birileri de опять же говорю, вот груз почувствовали себе, боль почувствовали, onlar da o yolla осознали, что yok bu getməz. Элик, вот возьмем, вот сегодня видели, да, Джахангир разговаривал с Артемом, тоже армянин, который бакинский, живет в Америке. Вот его мнение, и вот человека, который живущий в Армении, тоже армянина, да, они отличаются друг на друга на 180 градусов. Вот этот Артем Хачатурян в одно время то ли в Беларуси жил, то ли Да, в Беларуси. Я помню то время, когда он говорил, что «Ара, я из Беларуси в Америку сбежал из-за своих армян». Düz deyib də. Меня не интересует, да, что он сбежал от армян. Меня интересует то, что по отношению к Азербайджану. Вот я тебе что говорю, вот я тебе о чем говорю. Он живет в Америке, у него все шикарно обустроен, устроил свою жизнь детям. Они не приедут, он сам не приедет за Карабах, за Армению даже целостности воевать. Ему наплевать, что в Армении. А как мы можем сделать, я детей задам, я понял, я хочу задать вопрос, как мы можем, не мы, а вообще человеческий мозг может сделать так, чтобы мнение тех армян, которые живут не в Армении, совпадало с мнениями тех армян, которые живут в Армении. Как это можно сделать? Это Вы, не ты Петросян, сможешь. вы можете это сделать? Вы Это можете... вот- Сейчас, Элик, сейчас. Петросян, вы можете сделать, объяснить этим армянам, которые живут в Америке, в Европе, что это не так, это вот так вот. А bu belədir. Можете объяснить? An çox nəfərə demişəm, danışmışam, demişəm, bax. Alan mənim maşınımın içində fəqət Türkçe ahənglər eşidirəm. Ruslan Bakinski, mən onları eşidirəm. Bunlar ki mənə görürlər, deyirlər niyə eşidirsən? Deyirəm bunun içində nə var? Nə var bunun içində ki siz belə А, Петр, Şey sen eləyirsiz. dedin ki, ты сказал, что в Армении таких, как ты, мышление такое, как у тебя, много. Много, да, Вот много. почему ты один только это делаешь? Почему многие так не делают? Arkadaş, bax mən sana deyim. Allah sən bu 2-3 günə yaxşı bax YouTube-a zada. Bunlara bax biz nə günə salacağıq. Sən görərsən. Biz razı deyilik ki biz gedək bir yerdə dava eləyək. Насчет карабахских я понял. Я имею в виду o Amerika'da qalan, Avropada qalan ermənilərə siz nöş düşündürmürsünüz. Niyə nöş demirsiniz ki, belə deyil, bax belədir. Axı onlar başqa cürlə danışır axı. Mən onlara çox demişəm. Demişəm ki kitabın 2 yüzü var. Siz bir yüzü ki oxuyursınuz. Çöndürün o bir tarafı da oxuyun, siz də başa düşərsiniz. Bunlar kitab oxuyan deyil axı. Ba oxuyan deyirlər, mən nə eləyim? Onlar Amerikada, mən burada. Onların pulu var, bizim pulumuz yoxdur. Biz izləyən adam. Sən erməni, sən Azərbaycanlı. Bax bizim fikrimiz birdir. Düzdür? Biz bunlara necə başa salaq bu fikri? Necə başa salaq? Necə başa salaq ki, bax belə deyil də. Bax bunlar bizlə həmişə spor eləyir. Amerikada qalan, Rusiyyədə qalan. Bak Petrosyan, bu TikTok'ta Ermənilər var, Rusiyada, Belarusiyada, Gürcüstanda yaşayır, Ukraynada yaşayır, Avropada yaşayır, Amerikada yaşayır. Və deyirlər ki, ayol, Qarabağ bizimdir, bizim olacaq. Biz hələ müharibə eləyəcəyik sizlə Qarabağ Anda üçün. qardaş, demə sizindir, qoy sizin olsun. Eləyə bilərsiniz, qoy sizin. Özdə Bunlar sor- naşır, Özdə Nə eləyəcəklər? soruşursan, axırıncı səfər nə vaxt olubsan Yerevanda? Deyir, mən heç vaxt Yerevanda olmamışam. Mənim 43 yaşım var, 35 yaşım var. Mən burada doğulmuşam. Məsəl üçün Avropada, ya ba Rusiyada. ona erməni. Mən olmamışam. Ona erməni. Mənim otari o erməni deyil. Deyir, dadam anam ermənidir, mən də erməniyəm. Mən vətənpərvərəm, patriotam, vətənimi sevirəm. Biz Qardaş, müharibə eləyirik. bağışla mən bir söz deyim sana. Adam nə qədər yazıq olsun, elə
hiç zat olmasın. Adam öz kabiri koymaz, kaçmaz bilirsen. Bunlar öz nanalarına, dadalarına koyuplar bile Ermenistan'a kaçıplar Amerika'ya. Bunlar hiç gelmediler bura. Oradan yerleri istedi danışırlar. Bunlara ki bela oturasan danışasan bunlar iki kelime söz danışabilmezler ki. Bax Tayson, mən deyənə gəldin, çıxdın. Onlar oturub istəyir yerdə nə qəbirdən xəbəri var, nə öləndən. Onlar istəyirlər ki, bu Ermənistan vətəndaşlarını Ermənistanda yaşayanları qırdırsınlar, batırsınlar. O cürdadır. Bunların karnıları doludur. Bu Ermenistan'ın yarısının karnıları boştu. Oradan bir iki tike aşkal yollayırlar bunlara. Bunlar da değiller. Bakın Amerika'dan bize köme geldiler. Böyle. Вот это я и хотел сказать, да, вот диаспора, то, что там живет армянская, они спонсируют, они посылают деньги. Dövlət. Yəni siz ermənilər, orada yaşayan yerli ermənilər nə düşünürsüz bu haqda, Ermənistanın gələcəyi haqda? Yaxşı olmazmı ki, Azərbaycanla sülh müqaviləsi bağlamaq, sərhədləri açmaq, inkişaf etmək, məsələn, bu yoldan gəlib keçəcək neft, qaz, başqa, məsələn, belə deyək də, mallar ki, keçəcək, bunlar Ermənistana gəlir gətirəcək, vergi verəcək və o vergidən sizin dövlətiniz, belə deyək də, qazanacaq. Və onun sayəsində də ən azından siz də biraz normal yaşaya bilərsiniz. Yəni, siz ermənilər arasında belə danışmırsınız ki, belə olsa daha yaxşı olar. Kardeş, ben hamışa da onu danışırıq. Bak, bizim 95 darsadımız Nikol Paşinyan'ın tarafıyıq. Biz de isteyirik ki o yola açılsın, Naxçıvan azada. Ben öyle isteyirəm, gedim bir Naxçıvana fırlanım, bilirsən. Ben çok eşitmişim, hani ama ben gitmemişim oraya. Niye pis olar bize? Pis olmaz. Bize pul gelir, yol açılar. Burada bir galon benzin, 20 litre benzin. 10.000 diramdı, bilirsən. Neçə dollar eləyir 10.000 dirhəm? 10.000 diram, bir 22 dolar, 23 dolar. 20 litre. 20 Litresi litre. 1 dolara çıxır da. Uzaq başı. Bir Ben dolar 10 sent. ayda gaz pulu verirəm 150 dolar. Vay, 20 litri 1 dollar 10 sent. Ha, litre 1 dolar nasıl? Хорошо, а Россия же вам по внутренним своим же ценам продает сразу. Почему у вас Ben так? niye istemiyorum? İstəyirəm ki yolda açılsın. Siz de gelirsiniz bura, biz de gelip giderik. Ah, kardeş, David oğlum. David'e hiç kime yaxşı olmur. Bize de pis oldu, size de oldu. Sizin uşaqlar da şahit oldular, bizim uşaqlar da şahit oldular. Ben istemiyorum. 95 darsat Ermenistan'ın istəmir davi olsun. İstəyir ki yol açılsın. Bu Paşinyan tez o çağızı yazsın, quturaq gedək. Ancaq biz onu görmürük axı. Ay Petrosyan, biz onu görmürük. Hətta təkcə sən ondan danışırsan. Biz belə şey Yəni. Ermənistandan görmürük. Sən mənə deyinə, bax indi referendum keçirəcək, konstitusiyanı dəyişdirmək üçün. Referendum. Hı. Belə şeye baxanda, o YouTube bazada baxanda cəmaət deyir ki, biz protiv. Мы против измены. Kardeş onlar kim deyir biz protiv, sen hele otur say neçə nəfər deyir biz protiv. Onlardaki deyirlər biz protiv, Ya yox, yarısı orada belə Qarabağlıdırlar. sayıb deyirlər ki, belə sayıblar, belə bilmirəm necəsə sayıblar, deyirlər ki 60% güya ki protivdir. O cür şey yoktu. Deyirəm 95%'i Paşinyanın tarafıdır. Alan Yo, bax indi o sabah konstitusiyanın dəyişikliyi razısınız siz, o konstitusiyanın dəyişikliyi. ha mən də razıyam. Çox nəfər də razıdır. Niyə razı deyilik? Qoy o Qarabağı çıxartsınlar bizim kitabın içindən. Petrosyan, sən bir şey desən bacara bilərsən. Məsələn, bir 10 nəfər sənin kimi erməni dostlarını, qardaşlarını yığasan, Paşinyanın tərəfdarı kimi TikTok platforması açasan və orada özbək kontingent erməniləri yığasan, orada başa salarsınız ki, yəni Paşinyanla birləşmək lazımdır,
belə deyək də, konstitusiyanı dəyişmək lazımdır, Azərbaycanla sülh müqaviləsi bağlamaq lazımdır, sərhədlər tanınsın, sonra orada olan, bilirsən də, Azərbaycanın hələ 4 kəndi var sizdə, o kəndlər qaytarılsın, yollar açılsın, insanlar sülh içində yaşasın. Belə bir şey bacara bilərsən? Niye bilmem ama TikTok'ta var gene adamlar var ki danışırlar. Yox, mən rast gəlməmişəm də, ona görə istəyərdim ki, sən belə bir forma açasan, bir 10 nəfər erməni də yığasan ətrafına, belə bir veriliş aparasan. Qoy sənin kimi Kardeş düşünən 10 ermənilər nafar da yığaram, 100 nafar da yığaram. Belə eləsən biz də gələrik, biz də sənin efirə gələrik, sənə dəstək olarıq. Yığaram. Onlar da görərlər ki, TikTok'tan çok baş tapmıram. Sahar koy açılsın bir oğlan var ona çağıralım. Efirimize. Yaram hamı söylüyor. Ay Petrosen gel bizim efirimize 10 nəfəri gətir, danışaq. Yatırarım. Ay sağ ol. Olmasa bir dənə bax mən sənə podpiska elədim. Yatırarım. Gətir Gəl danış. hamımız Petrosyana podpisk olaq. Sən də bizə podpisk. Gel yine. Bak Tyson Patpisko. gel verilişlerine onların. Sen burada həmişə üzvə xoş baxırsan. Heç nigaran da qalma yine. Adı Yaşar mənim, bir dənə sizə sualım var Yaşar mənim. Burada допустим, Подожди, Тайсон, одну минуту. Подпишитесь на меня, Петросян, приходите в эфиры. Алиев написан. Подпишитесь на Алиев. меня. На стриме Алиев фамилия написана. Bax kimləri görürsən, hamısına podpisk ol. Burada kimləri görürsən. Podpisk ol Petrosyan qardaş. Ha vaxt ürəyin istəyir, gəl oxda söhbətləşək, dərdləşək. Ben bu oy sona подписка oldum elə qabaqdan. Bu nədir? А все, Тайсон olmuşsansa demək olar ki, Hamıya bir-bir. Azərbaycana podpiskasan, gələrsən. Tyson itlə olan məşhurdur buralarda. Bak burada bir ermeni girip söğüş deyir. Deyir sikim sizin ağzınıza. Man da sikim senin arvad uşağı var. Görürsən, bax görürsən, bax budular. Bak sildi. Başa tuştum ben ki soydum. Ben sildim, ben sildim. özü silmədi, Nasıl? özü silmədi. Bak bu Sildi. ermeni değil, bu cındırdı. Petrosyan, bax sən belə deyək də çox yaxşı insansan həqiqətən. Yəni burada hər kəs O bunu söğüş təsdiq edir. demek pis işte. Ah bilirsen hiç kimin ihtiyarı yoktu. Bir adama nana soysun Evet. ya uşak soysun. Bəli. Bax, sən istəsən, bax sən də biz də qoşularıq efirlərə belə deyək də. Sən də gətirərsən bir 10 nəfər, 100 nəfər belə deyək də. Только вот адекватных, который хочет мир между Азербайджаном и Арменией, да. Вот собраться, вот мы можем добиться того, что вот сегодня вот государство не может. Вот именно мы можем этого сделать. Люди собираться вместе и сказать, мы хотим мира. Paşinyan tərəfini tutun. Paşinyan tərəfini tutun. Gətir, bəli. Sən hökuməti dəstəkləyəcəksən, Paşinyanın siyasətini dəstəkləyəcəksən, sənə hökumət tərəfindən dəstək gələcək. Hökumət səni qoruma altına alacaq ki, bu insan Petrosyan hökumətin tərəfindədir. Devlətini sevir, Paşinyanın devlətin tarafından gələcəyini qardaş. istəyir. Bak burada da bir kız yazıp, bak ne yazıp. Deyir, efiri hamı efiri saklamışam. Saklayıpsan sakla. Səni Вот, başlayıb подождите, şantaj пожалуйста, edəcəklər. одну Bax onu минуту. başlıqlardan. Подожди, важно. Вот смотрите, да, что происходит. Когда заходит какой-либо армянин, озвучивает правду, он автоматически становится врагом для той группы армян, которые радикально настроены против нашего народа и государства. Понимаете, проблема внутри армянского общества заключается в том, что у них фашизм процветает, и они ненавидят всех тех, которые идут против этой идеологии фашизма и нацизма. Вот такая вот тенденция. Они начинают нападать на тех армян, которые иначе думают. Запрещается конкретно
Ahman bir söz diyeyim kardeş. Bunlar ki girip sözler yazırlar. Bu Ermenistan'ın Ermeniler değiller. 100% değilim. Bunlar hamısı Karabağlıdırlar. А теперь вопрос. Яшар Мерлим, скажите, когда мы говорим мир, вы хотели бы, чтобы карабахские армяне обратно вернулись из Армении в Карабах? Нет, я не хотел. Но если армянские армяне, ереванские, да, скажем, не хотят их видеть, то как мы можем их видеть? Gelseler orada oradan da bir yol açarsız dağlara taraf oradan gidip iterler. Ha, biz de attık siz tarafa ki orada etsinler de. Ah kardeş siz attınız bizim tarafa biz poka tuştuk. Aa. Biz pokun içinde kalmalıydık. Biz kışla başla poka tuştuk. Hayda. Sen inanmırsan ki bunların içinde de var yaxşıları ki çıkmırlar xiyabana bilirsən. Mən elə bir 10-20 nəfər tanıyıram. Bunlar da Paşinyanın tarafıdırlar. Allah razıdır da. Ama bunların çoxu pulun dalından qaçırlar. O koçayla pizza zat gətirir, bunlar yeyirlər. Adama 5000 dirhem zəhər verir. Bunlar çıxırlar xiyabanlara. Pizza verir ha. Pizza da verir, poğ da verir, ne deyirsən verir. Bunlar istəyirdiler bugün bir 20 tane palatka vursular. Ama gördünüz polisler koymadılar. Dediler kurumsaklar bir tane. O bir tane de sabah yok. Sabah burada işlemirler. Birisi gün çıkartıp atarlar o yana. Петросян, вот такие армяне, как ты, еще раз говорю, молодцы, ребята, держитесь так. Вот, почему вы Кочаряну, там, либо-то Петросяну или Саркисяну не задаете такой вопрос, когда вы были президентом Армении, почему не строили Карабах? Так, как сегодня строит Алиев. А если они были строить Карабах, кто был эти деньги есть? Вот именно. Вот надо задавать... Ser Sarkisyan gelirdi gazinolarda pulları hamısı şey elirdi. Bax bu sualları siz bu sualları o prezidentə verməlisiniz. Xalqa deməlisiniz ki, neçə il Kaçaryan prezident olub Ermənistanın prezidenti, bu Ermənistan dövlətini yıxıb sürüyüb. Bu başqa bir dövlətin şpiyonu olubdu Ermənistanda. Erməni xalqını Azərbaycan xalqının üzərinə qaldırıbdı. Sarkisyan da, Levonter Petrosyan da bunlar başqa bir dövlətin, başqa bir güc dövlətin şpiyonu olubdu və bizi müharibəyə sevk ediblər. Bizi günaha soxublar, bizi qonşu dövlətlə düşmən ediblər ki, oradakı ermənilər də ayılsınlar. Desin, siz onlara başa salın ki, baxın, bunlar neçə il prezident oldu, amma bunlar Qarabağı tikmədilər, bunlar Qarabağı dağıtdılar. Bir də səndən bir söz soruşmaq istəyirəm. В центре Еревана есть мол такой большой, который там bizim qəbirstanlıqlardan çıxardılmış daşlar oranın polunda belə yerə düzülüb. Var belə bir şey orada? Var. Вот, видите, ребята? Как называется мол, Петросян? Недавно вот один блогер... Biz eləməmişik ki, o Ser Sarkisyan, Koçaryan eləyirlər. Nikol Paşinyan eləməyir. Molun adı nədir? Ребят, вот недавно был один блогер у нас из Турции, да, турк поехал туда, он снял эту и показал, мы видели этого. Хорошо, а если он это показал, почему Пашинян не убирает это? Вот именно, вот почему местные армяне, вот местные, да, вот не собираются, не говорит, что это günah, да, bunu etme. Если они верят истинно Бога, да, они должны знать это. Grek, это nельзя этого делать. Ah kardeş, mən deyirəm bu Qarabağın millətinə, deyirəm siz gedin, Koçaryan, Ser Sarkisyan, Aray Karusumyan, Bako Sahakyan, onlardan isteyin.
Siz gelipsiz Nikol Paşinyan'dan ne istiyorsunuz? Petrosyan, bir də onlara sual ver. Denən əgər bu 37-də Ser Sarkisyan və onu Levon Tel-Petrosyan, OBC bunlar Qarabağın müstəqilliyini tanımır. Ermənistan 30 dövlətində. лет, 30 лет Ayso, Левон Tel-Petrosyan, Сер Саркисян, Роберт Кочарян продали все. Все продали. Заводы, понятно. земли, все продали они. Это понятно, если они за 30 лет не признали суверенитет Карабаха как отдельную республику, Арцах не признали. Они признали, чего как не хотят? признали? Они Не, признали. не признали. Официально Кочарян этот бумага Алиев'in Nahçıvan'da şeyli. yo. Manocur bilirim. Yo. Kabul Bunlar da ederim. değiller Nikol Paşinyan geldi, Karabağ Nikol Paşinyan verdi. Не, Армения никогда не признал как государство Арцах не признал. Вот задаем вопрос, если это было бы возможно, то почему они не сделали это? Потому что это было невозможно, копча была на наше имя. Это Эрик, раз. основная причина не в этом, еще есть там нюанс маленький, да я добавлю твоим словам. Дело в том, что они красной линией называли войну, то есть если начнется полномасштабная война, они сразу же признают так называемый Арцах независимым государством. Но Пашинян этого не сделал, у него духу не хватило. Если бы он признал так называемый Арцах независимым государством, это бы означало, что боевые действия могут перекинуться на саму Армению. Armenya. Да. Asıl. По этой причине он не признал. Yani Petrosyan, Очень bu bravo. sözlərlə siz başınıza Ermənistanın yarısını yığıb Paşinyan tərəfini saxlaya bilərsən, şəxsən sən. Biz Paşinyan'ın tarafını saklayırıq. Niye? Ki Koçaryan dala gelmesin. Koçaryan все продал, брат. Все продал, все. У них, знаете, сколько миллионов есть У сейчас? вас шумно. Ребята, кто не говорит, пожалуйста, микрофоны выключайте, шум идет. Вот, Петросян, послушайте. Тайсон, да, дайте договорить. ребята. Говори, я же не знал, что ты Петросян, вот послушай внимательно, что я тебе скажу. Береги себя от этих фашистов-дашнаков. На тебя пойдет массированная атака в этом ТикТоке. Каждый армянин будет тебе писать в личку, звать в эфиры. Типа будут объяснять, что с азербайджанцами не общайся и так далее и тому прочее. Если ты не будешь выполнять их требования, на тебя могут начаться атаки в реальной жизни. Не только на тебя, но и на твою семью. Я не боюсь Будь никого, предельно. брат. Да, Я не боюсь. Я На хочу, него и чтобы так нападают. Пашинян, Ты не слышал, на него и так Пашинян был нас, bizim şeyimiz olsun Paşinyan. Paşinyan будет, был и будет. Пусть Кочарян, Сер Саркисян пошли они все нахуй. Они продали все. Это я знаю. Они делали все. 5000 дети умирали. Знаешь, это беда, брат. 5000 или больше. Нет, Petrosyan, 5000. bugün Azərbaycanla arasında olan ki bu müqavilə ki var, orada 17 şərt var da, bilirsən də. Biliyorum. Bu şərtlərə qol çəkmək istəyir. Sadəcə Koçaryan, Sarkisyan tərəfdaşlarından qorxur. Ona görə biraz gecikdirir. Yoxsa onlar olmasa tezləşdirə bilərsən. Belə düşünürsən, yoxsa necə düşünürsən? Niyə gecikdirir? Paşinyan kardeş bak korkma. Alan Paşinyan bunları aparıp salacak zindana. Alan bunların çok pokları var. Altınlarından çıkır. Paşinyan ahırda. Bunları hamısı böyle tutup aparacak salacak zindanına. Bu Alan yaxınlarda Koçaryan'ı Paşinyan istəyirlər zindana aparsınlar. Bu yaxınlarda Paşinyan orada parlamentdə bir çıxış elədi. Orada dedi ki,
Ter-Petrosyan, Koçaryan, Sarkisyan, если хотите, gəlin, danışaq. Gelmedi. Açıq debat aparaq. Siz bilirsiniz ki, siz mənlə danışığa gəlsəz, Paşinyan belə dedi. Mən sizi divarlara çırpacağım. Çünki sizin bütün zibillərin üstün açacağım ki, siz nələr etmişsiniz də. Onlar qorxurlar, Paşinyanla debata gəlmirlər. İndi burada bir məsələ çıxır ortaya da. Paşinyan niyə bugün tezləşdirmir konstitusiyanın və deklarasiyanın dəyişilməsini? Bilirsən ki, bunu etsə Bağışla daha kardeş, Alan Paşinyan bak ne eləyir. Bunların Nakkədə o 30 ildə pox yeyiblər. Bizdən oğurlayıblar. Oğurlayıb satıblar. Paşinyan o poxları çıxadır. Bunlara bir salacaq zindana. Bir. Sen onu görərsən. Mən sana 100% kol verirəm. O cür olacaq. Bunlar kaçmayacaklar buradan. Ne Koçaylan, ne Serj Sarkisyan, hele Levon Ter-Petrosyan o alan var sabah olmaz. Onlar gider. Onun üstünde halk kalmıyor. Niye getmirəm? Türkiyədə gedirəm. Biz buradan ne yeyirik, geyirik. Hamısı Türkiyədə. Bunun 90%'i Türkiye'den gelir. Türkiye'den gelir. А Турцию как вы едете? Через Грузию? Bu, Да? bu Ermaniler ki burada yazırlar, söğüşmüyor. Bunlar hele Türkçenin ne diyeyim tokları yeyirler. Правильно говоришь, да. Türkiyə samolyotla gedirlər, samolyot uçuruyor. Yok maşınla da gidiyor. Bir de maşınla. samolyotla da gidiyor. Gedirik Gürcüstan ya İran. Gedirik Gürcistan'dan keçirik o tarafa. Hə. Sarp'la gidiyorsun. İza Bukka'da ben gidip gelmişim. Fakat ben yok. Çok Ermani de var orada kalırlar. Ben bir ayzat görmemişim o taraftan bize. Значит, вы это, да, по этой дороге, да, Батуми, Сарпиево по этой дороге Да, ездите? да. Да. Вроде же самолеты летают, нет? Самолет тоже летает, да. вот Petrosyan Это не дороже, это оно стоит $50, 50 манат на наши деньги или $50. Не, чуть-чуть дороже. Может подняли цены, поэтому. Да. Ну это. В общем, Petrosyan bizimdi. Yoksa öyle deme. Почему нет? yaxşı oğlandı. Да, если... Ну, я первого такого вижу, честно говоря, человека из Армении. Айсан, вот видишь, все стереотипы когда-нибудь ломаются. O Так, ben fakat Allah'tan korkuram. Bugün olum, sabah olum, bir saat sonra olum olacağım ahire. Ama ben adamım bak. Ben bilirsen biz bilmiyorum sizin Kur'an'da var yok. Allah değil torpaktan geldiniz torpaka gideceksiniz. Var, İstanbul'da da şey O var. fikirdeyim. Ben bugün ne yiyirəm, giyirəm, içirəm. O kalmayacak bana. Ben aparmayacağım torpakın içine onu. Adamlık kalır fakat heç zat kalmır bu dünyada. Pislik hamısı da eləyə Alan bak bana TikTok'ta da pis şey yazarlar. Zaten ama ben bunlara ne cür başa salım ki o cür de değil. Hələ TikTokda Я çox şey русский yazacaqlar. скажу, 30 лет Кочарян, Серж Саркисян продали все, наш завод из земли, все продали. Все бумаги они написали, знаешь? кому продали? Продали русский народу, России. Россию, да. ЖД продали, атомную станцию продали. Вся прибыльная отрасль Армении в руках России. Yani da. Petrosyan, вот ты хочешь, чтобы азербайджанцы, которые жили в Армении, да, вернулись себе на родину? Да.
чтобы жили вместе. Да. Спасибо. То, что ему не надо, он нам кидает. Не надо, почему не надо, брат? Здесь ты откуда знаешь, что сейчас азербайджанцы не живут? Нет, он имел в виду карабахских. Вот наш азербайджанцев Карабахские ты это заберешь себе, а эти ваше, карабахских заберите скажешь, у заберите вас. к себе. Заберите, берегите их. Ты молодец, чувак. Ты хороший парень, Петросян. Береги себя. Вы Увидимся. тоже берегите себя, Да. брат. Не надо нам война. Я, знаешь, я уже устал. Если будет еще война, еще будет плохо. И нам, и вам. Terbiye. 30 yıl Kardeş, yaşayabilirsin bunlar Allah'ın çok ama. beterbiyat adamdılar. Çok beterbiyat adamdılar. Bunlar şar bilirsen daha adı şar. Bunlar şardılar. Bak bir tane köpeği oğluya tutup aparıplar polise. Bunlar şar elirler. Polis hiç ona parmakla değmeyip. Otuz yıl poh yiyipler onlar. Asli Ermeni manam. Ben burada anadan olmuşam. Benim nanam da Nahçıvan'da olup. Bunlar ne? Ben bunlara biz o kabak getirdik Karabağ'a bir post var idi zabuk. Bunlar bize soruşurdular. Ermenisiz değildik ha. Değildiler yok Ermeni biziz. Siz Erivanlısınız. Bilirsen bunlar bizim başımıza neler edipler. Petrosyan, Terbiyat adamdırlar bunlar. Bunlar bize isteyirler bak ne eləsilər. Bunlar çıxmayıblar gəlsilər Qarabağ. Bunlar yavaş yavaş gəlirlər ki Koçayrana sarsılar yola. Koçayrandaki oturdu kardeş bize evlerden çıkacaklar bunlar. Bizim hayatlarda bize öldürecekler. Ben sana düz deyirəm. Bunların içinde bir şey var. Ki fakat Allah bilir bunlar nedirler. Bunlar ne çıhıttılar. Başımıza gelip ay Petrosyan, başımıza gelip. Afrikalıdılar. Bunlar dil bilmirlər ki. Petrosyan, o ne fikirləşirsən? Ehtimal var ki, ya Koçaryan gələ bilər təzədən vəzifə başına. Ya Sarkisyan. Sarkisyan çox belə vuruşmur. Koçaryan çox. Koçayran çox poxu çıxadır. Gələ bilər, власть может прийти. Bunlar ki çok çıktılar Şaharazada sındırdılar vurdular. Bilmirəm. Yok gelebilmez. Yok. Koçayrana zindana aparacaklar. Koçaryan, Sarkisyan влasta gələ bilməyəcək. Çünki Avropada onlar istəmir. Onlar bilir ki, Baxmandayım. Ser Sarkisyan elə değildi da ki verdi Paşinyan'a. O da yorulmuştu. Yorulmuştu. O bilirdi ki David başlayacak. К России какое отношение? Вот простого народа, отношение простого народа. Россию? Россия сами, Россия, сами, да. сами, плохой народ это Россия. А вот там же у вас 102-я база есть в Гюмри, потом погранвойска есть, там еще у вас. Насчет этого что-то будете? Выдворять будете? Это из советского времени есть. Я не знаю. Я знаю, до 47-го года у них договор есть между Арменией и Россией, Да, что они там будут. да. Ну, если еще не будут продлевать. А вот народ что думает о них? Народ не любит их. ребят, я должен выходить. Я прошу извинений у вас всех. Целую, обнимаю вас, Bayramınız поздравляю. bir daha mübarek olsun. Ben de Да. gecim kardeş Orucunuz yatım. Burada saat 6'dı. Bizde de 6'dı da. Bizde de altı. Sizde de. Чтобы быстро было все Я не это. хочу, чтобы моя страна страдала, брат. Да. Мы уже Ну, так и Саш, так ну, 30 лет страдали.
Mən birazdan bayram namazına gedəcəm, həm də namaza çıxıram Qəbul indi. eləsin Allah. Bir daha Allah təbrik qəbul edirəm eləsin. neçə belə bayramlara inşallah. Allah sizin dünyamızı, ahirətimizi cənnət eləsin bir daha Всех deyirəm. с праздником. Всем Sağ olun. удачи. Hər kəsə podpis olsun. Mən hər kəsə Sən gedirsiniz siz də. Ben bir saat yatım gedim Tuçan'ı açım. Ha get, xeyirli olsun. Özünü daşnaqlardan qoru, o terroristlərdən. Hemen daşnakların o daşnak onlar adam değiller. Береги себя, Петросян, береги. Давай, братчан. Давай, Ты тоже